Qəbələ rayonu Laza kəndi ərazisində yerləşən Muçuq şəlaləsinə gedərkən bir nəfər yüksək qayalıqdan sürüşərək çaya yıxılıb. Bu barədə Fövqəladə Hallar Nazirliyinin yaydığı məlumatda qeyd olunub. Nazirliyin 112 qaynar telefon xəttinə daxil olan məlumata görə, Fövqəladə Hallar Nazirliyinin Şimal Regional Mərkəzinin xilas ediciləri dərhal hadisə yerinə cəlb olunub. Hadisə yerində xilas edicilər əməliyyat şəraitini qiymətləndirərkən məlum olub ki, Qəbələ rayon sakini 1988-ci il təvəllüdlü Talıbov Vasif Şakiroğlu Muçuq şəlaləsinə gedərkən sürüşərək hündürlüyü 60-70 metr olan qayalıqdan çaya düşüb. Xilas edicilər vətəndaşı ilkin tibbi yardım göstərib, xərəklə bir neçə kilometr çətin keçilən ərazi ilə piyada təxliyə edərək aidiyyəti üzrə təhvil veriblər.